Ermənistan silahlı qüvvələrinin Azərbaycanın Tovuz rayonu istiqamətində atəş keç rejimini kobud şəkildə pozması nəticəsində həlak olmuş şəhid hərbi qulluqçuların ailələrinin sosial müdafiəsinin məşğulluğunun təmin edilməsi məqsədi ilə müvafiq tədbirlərə başlanıb. Report xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Xətay, Şumqayət, Tovuz, Qazaq, Aqstafa, Biləsuvar, Masallı və İsmayilli şəhər və rayon bölmələrinin rəhbər şəxsləri şəhidlərin ailələri ilə görüşüb onlara dövlətin daimi dəstəyi ilə əhatə olunacaqları bildirilib. Şəhidlərin ailələrinə Azərbaycan prezidentinin aylıq təqaüdlərinin həmçinin pensiya hüququ olmayan ailə üzvlərinə aylıq Müavinatların ailə başçısını itirməyə görə müvafiq sosial təminat ödənişlərinin təyinatı istiqamətində işlər görülüb. Eyni zamanda onlara dövlət məşğulluq xidmətləri, aktiv məşğulluq tədbirləri barədə məlumat verilib. Şəhidlərin ailə üzvlərindən işsiz olan şəxslərin özünə məşğulluq proqramına cəlb edilmək üçün potensialları müəyyən edilib. Onların proqram çərçivəsində kiçik ailə təsərrüfatlarını yaratmaları məqsədi ilə müvafiq işlərə başlanılıb. Həmçinin həmin şəxslərdən bir qismi istəklərinə uyğun olaraq ödənişli ictimai işlərə və digər aktiv məşğulluq tədbirlərinə cəlb edilmələri üçün qeydiyyata götürüblər. Qarşıdakı dövrdə şəhidlərimizin ailələrinin Sosial vəziyyəti diqqətdə saxlanılacaq, müvafiq dəstək tədbirləri ilə əhadə olunacaqlar.